Gədəbəy rayonu Azərbaycanın ən qədim insan yaşayış məskənlərindən biridir. Gədəbəy kiçik Qafqazın orta və yüksək dağlı qoşallarında yerləşir. Gədəbəy sözü qədim türk dillərindəki qeyd gedik, yəni təpə və bək, yəni gözətçi sözlərinin birləşməsindən yaranmışdır. Əhalisi 98.300 nəfərdir. Orta əsrlərdə bu torpaqların bir hissəsi Atabəy, Şəkərbəy, Gədəbəy, ata və oğulları arasında bölüşdürülüb. Gədəbəy, Atabəyin oğlu olub. Ərazidə indi də Atabəy və Şəkərbəy adlı kəndlər var. Şınıq bölgəsi irili xırdalı 28 kənddən ibarətdir. Düz Rəsulu Gədəbəyin el arasında Şınıq bölgəsi kimi tanınan ərazisinə daxildir.
dağların cığırında axdı qan. Yaddan çıxmaz illər keçsə heç zaman. Allahım, Allahım, Gədə bəy yetişdirib Pünhan kimi, nadir yolçu oğlu kimi neçə şəmilli qəhrəman. Düşmənə bir dərddir Gədə bəylər, höcət çox, məhdi Gədə bəylər. Should be mad.